Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanınmış piyanoçu ve bestekar uzun iller Fikret Əmirov adına Gəncə Dövlət Kamera Orkestrində çalışmış Şamal Şirinov dünyasını dəyişib. Biqaz Qafqaz İnfoya istinadən xəbər verir ki, musiqiçi yaşadığı Gəncə şəhərində vəfat edib. Kamil Şirinovun Gəncədə mədəniyyətin inkişafında böyük rolu olan şəxs kimi bir sıra musiqiçinin yetişməsində də böyük xidmətləri olub. Allah rəhmət eləsin.